Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda Müzəffər Ali Baş Komandan cənab İlham Əliyevin rəhbərliyi altında aparılan 44 günlük vətən müharibəsi Azərbaycan ordusunun tam qələbəsi ilə başa çatdı və erməni təcavüzünə son qoyuldu. Lakin müharibənin törətdiyi fəsadlar qazilərimizə, o cümlədən doğmalarını itirmiş şəhid ailələri, terror aktlarından fiziki mənəvi zərər görmüş insanlara öz mənfi təsirini göstərmiş oldu. Belə ki, bu faktorlar insanlarda posttravmatik stres pozuntusu, depressiya, ünsiyyətdə çətinlik, suisidal fikirlər, aqressiya, zərərli vərdişlərdən asılılıq və digər bu kimi halların yaranmasına səbəb olur. Xatırladaq ki, Fövqəladə Hallar Nazirliyi 112 qaynar telefon xətti vasitəsilə vətəndaşlarımıza 24 saat fasiləsiz təcili psixoloji yardımın göstərilməsi fəaliyyətini davam etdirir. Bununla yanaşı, müharibənin fəsadları nəticəsində psixi problemlər yaşayan vətəndaşların psixoloji reabilitasiyasının səmərəli təşkili məqsədi ilə Fövqəladə Hallar Nazirliyi tərəfindən Türkiyə Respublikasından 20 nəfər klinik psixoloq və psixoterapevt dəvət olunub. Qazilərin, şəhid ailəsi üzvlərinin terror aktlarından fiziki mənəvi zərər görmüş insanların psixoterapevtik müalicəsinin təşkili məqsədi ilə həmin mütəxəssislərin Azərbaycanlı əməkdaşları ilə birgə fəaliyyət göstərməsi nəzərdə tutulmuşdur. Səfər zamanı həmçinin mütəxəssislər arasında təcrübə mübadiləsi aparılacaqdır. Vətəndaşlar Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə zəng edərək mütəxəssislərlə görüş vaxtını təyin edib, ödənişsiz şəkildə müvafiq psixoterapevtik yardım ala bilərlər. İnanırıq ki, bir-birimizə mənəvi dəstək olaraq müharibənin qoyduğu fəsadları tezliklə aradan qaldıracağıq.